Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi düzüb ruhuna öz ehtiramlarını bildirdilər. Sumqayıt Olimpiya İdman Kompleksində davam edən tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra ümummilli lider Heydər Əliyevin və vətən uğrunda həlak olan şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt Şəhər İcra Hakimiyyəti Başçısının müavini Teymur Səmədov ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə kütləvi bədən tərbiyəsi və idmanın inkişafına xüsusi diqqət yetirildiyini, bu sahənin dövlət siyasətinin prioritetlərindən birinə çevrildiyini və yüksəlişinin əsası qoyularaq müstəqil Azərbaycanın həm də bir idman ölkəsi kimi beynəlxalq aləmdə tanınması və Olimpiya hərəkatına qoşulmasının geniş vüsət almasını qeyd etdi. Daha sonra çıxış edən Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin sektor müdürü Cəbrail Həsənov, Azərbaycan Judo Federasiyasının baş katibi Elmar Babanlı, Prezident İlham Əliyevin apardığı məqsədyönlü işlərin uğurlu idman siyasətinin nəticəsində Azərbaycanın bütün bölgələrində möhtəşəm idman sarayları və olimpiya komplekslərinin tikildiyini, ölkəmizin hər tərəfli və dinamik inkişafı, ictimai-siyasi sabitlik, mühüm beynəlxalq tədbirlərin keçirilməsində əldə olunan geniş təcrübə, müasir idman infrastrukturunun yaradılması, idmançılarımızın beynəlxalq yarışlarda əldə etdiyi uğurlardan geniş bəhs etdilər. Daha sonra yarışa start verildi. Ümummilli lider Heydər Əliyevin anım gününə həsr olunmuş judo üzrə 6-cı açıq respublika turnirində Sumqayıt idmançıları ilə yanaşı Bakı, Naxçıvan, Gəncə, Mingəçevir, Şirvan, Qusar, Quba, Yevlax, Xaçmaz, Şamaxı, Şabran, Siyəzən, Bərdə, Xızı, Qax, Qubadlı, Laçın, Ağcabədi, Abşeron, Qəbələ, Ağdam, Şəmkir, Şəhər və rayon komandalarının, həmçinin Rusiya Federasiyasının Nalçik və Dərbənd, Ukraynanın Odessa şəhərinin komandalarının 500 yaxın idmançısı qalib adı uğrunda mübarizə apardılar. Turnirin qalib və mükafatçıları Sumqayıt Şəhər Gənclər və İdman Başıdarəsinin fəxri fərman, medal və xatirə hədiyələri ilə mükafatlandırıldı. Yarışımız ilk illərdə respublika səviyyə yarışı idi. Artıq 2016-cı ildə yarışımıza beynəlxalq status verilmiş və yarışlarımızı respublikamızın və respublikamızın kənardan gələn qonaqlarımızı təşrif buyurmuşlar. Sumqayıt idmançıları hər zaman Olimpiya və Paralimpiya oyunlarında iştirak etmişlər. Ümumilikdə ikisi qızıl, dördü gümüş, dördü birinci olmaqla Azərbaycana 10 medal gətirmişlər. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.